Biz bugün Müəllimlər Gününə həsr olunan qonaqlarımızı da dinləyirik. Müəllimlər Günü Bəli. barəsində bütün söhbətlərimizi də davam etdiririk. Hətta bir neçə dəqiqədən sonra qonaqlarımız təşrif buyuracaq. Əziz müəllimlərimizdən olacaq qonaqlarımız və onda qeyd edək ki, prezident təhsil barəsində olan sərəncamlardan biri məhz təhsildə öz töhfəsini verən müəllimlər haqqında imzaladığı sərəncamlardır ki, tərəqqi medalı, əməkdar müəllim Bəli. medalı, əməkdar müəllim adı ilə təltif etdiyi müəllimlərlə də söhbət edəcəyik. Bir neçə dəqiqələrdən sonra və məhz hal-hazırda isə keçid alacağımız sujetimiz də müəllimlər haqqında olacaq. Qəhrəman müəllimlərimiz haqqında döyüşən müəllimlər zəfər yolunda addımlayan, əlbəttə biz hər zaman qeyd edirik ki, sahəsinə asılı olmayaraq hər kəs bir idi və bunun da ilə sübutunu biz sujetlərimizlə də işıqlandırırıq. Hal-hazırda isə məhz qəhrəman müəllimlərimizdən olan sujeti izləyəcəyik. Elvira Səfərlinin süjeti. Müəllimlər həyat yolumuza ışıq salan, əlimizdən tutaraq bizi gələcəyə aparan şəxslərdir. Verdiyi savadla, tərbiyə ilə onlar həyatımızın əsas fiquruna çevrilirlər. Elə müəllimlər də var ki, onların həyat yolu dərslərə mövzu, vətən sevgiləri isə şagirdlərə nümunə olur. Məktəbdən cəbhəyə yollanan və 44 günlük müharibədəki döyüşlərdə iştirak edərək tarix yazan müəllimlər hazırda dərs keçdikləri şagirdlərinin qarşısında öz vəzifələrini böyük qürurla icra edirlər. Həmin müəllimlərdən biri olan Vahid İbrahimov yetirmələri olan şagirdlərinin bu tarixi missiyaya layiqli töhfələrini verəcəklərinə əminliyini bildirir. 2015-ci ildən burada Texniki Humanitar Liseydə yer dəyişimi imtihanında birinci yerdə uğur qazanaraq fizika müəllimi kimi çalışıram. Hətta Vətən müharibəsi başlamamışdan qabaq iyul hadisələri, mənfur düşmənin törətdiyi terror hadisəsi zamanı bütün ölkənin oğulları kimi mən də könüllü olaraq döyüşə yazılmışam, cəbhəyə yazılmışam və sentyabr ayının 29-u artıq mənə məlumat verildi. Və mən müharibəyə yollandım. Bir müəllim kimi mənim də borcum idi ki, mən orada iştirak edeyim, çıxış edeyim, yəni müharibədə. Və bugünə şükür olsun ki, o döyüş yolu mənə qismət oldu. 44 günlük zəfər yolunda canla başla vətəni qoruyanlar sırasında Sənan Həsənov da var. O, vətənimizin əminamanlığı yolunda göstərdiyi şücayəti hələ də davam etdirir. Bu dəfə səngərdə yox, sinif otaqlarında gələcək nəsilləri döyüşçü və vətənpərvər ruhda yetişdirir. Füzuli Cəbrayıl Xocavənd istiqamətində döyüşlərdə oldum, iştirak etdim, komandir müavini kimi. Xidmətdə olarkən necə tariximizi, milli adət-ənənəmizi, hərbidən olan bilikləri belə deyə, tabiçində olanları aşılıydımsa, indi o xidməti mülkidə tariximizi, milli adət-ənənələrimizi, vətənpərvər ruhda onların yetişməsini sinifdə mənə qulaq asan gələcəyin əsgərlərinə o cür aşılıyıram. Və bundan fəxr edirəm. Mayıs Kazımov da müharibədə iştirak edən qəhrəman müəllimlərdəndir. O, Cəbrayıl, Qubadlı, Şücayətə görə Vətən Müharibəsi iştirakçısı medalları ilə tərtif olunaraq, bugün məktəblərimizə vətənpərvərlik ruhunu aşılayır. Mən səfərbərliklə döyüşə yollanmışam. Cəbrayıl və Qubadlı istiqamətində gedən döyüşlərdə iştirak eləmişəm, tam komandiri kimi. Dərslərdə vətənpərvərlik haqqında mövzulardan danışırıq. O döyüşdən danışırıq, keçdiyimiz yol haqqında danışaq. Uşaqlara çox maraqlı gəlir. Silahdan, sursatdan, yəni ən azı anlayışı olmalıdır uşaqları. Yəni görəndə bilsin ki, bu nədir? Minadır, avtomatdır. Ən azı yəni bildiyimizi, bildiklərimizi öyrədirik. Müəllim olmaq elə bir zirvədir ki, bu ada hər insan yüksələ bilmir. Amma təhsil işçiləri də şanlı qələbənin qazanmasına öz töhfələrini veriblər. Təhsil ictimaiyyətinin bundan sonraki əsas vəzifəsi zəfəri qoruyacaq və aşılayacaq gəncliyi sağlam ruhda tərbiyə etməkdir. Elvira Səfərli Çərkəz Quliyev, Səhər Çağı. Bəli, bütün